Herkese salam, kanalıma xoş gəlmisiniz. Müğənni Aysun İsmailova sosial media hesabında istirahətdən yepyeni görüntülər paylaşıb. Həmin video və fotoları sizlərə təqdim edirəm. Videonu izləyib xoş sözlərinizi yazıb dəstək olmaq üçün kanalımıza abunə olub videonu bəyənib yaxınlarınızla paylaşmağı unutmayın. Qızıllar var eşim. Ne? Qızıllar. Bəxtəvər başıma. Vermirsiniz, mən bilirəm. Vermə heç kimə cəmanam. Xəstə. Olmaz, buyurunuz. Nəysə, haftalara da gedirik. Yox, İndi gedirik. gedirik. Sağ-salamat gedək çataq, oradan bolluca videolar paylaşarıq. Bekleyin bizi. Getməmişdən dedim bir Azərbaycan yeməyini yeyim, sonra gedim. Ən sevdiyim yeməklərdən Şəkiyə xas yeməkdir bu piti. Çox sevirəm və bugün heç saftrıq da eləməmişik. İndi yeyəcəyik. Bəh, isinə bana gözəl. Demək dostlar, Turgut Travel'ın vasitəsilə gəldik, çatdıq Gürcüstana. İndi isə maşınla 2 saat 40 dəqiqə gedəcəyik. Gedəcəyimiz yerin adı Qudauridir. Çox maraqlı bir oteldir, çox gözəl bir məkandır. Hər yer qardı, tam nağıllar aləmi kimi. Düşündüm ki, hər kəs Şaxdağa gedir, maraqlı çəkilişlər eləyir. Mən də elə bir ölkə seçim ki, elə bir yer seçim ki, burada gəlmək vaxt baxımından həm yaxın olsun, həm də hər kəsin bütçəsinə uyğun olsun. Onunla bağlı da Turgut Travel'a belə bir qərar verdik ki, bizim üçün ən yaxın məsafə Gürcüstan olacaq və buranın dağları olacaq. Həm də cibimizə uyğun qiymət olacaq. Mən sizi otellə tanış eləyəcəm, ümumiyyətlə şəhərlə tanış eləyəcəm. Məncə çox bəyənəcəksiniz, bambaşqa bir keyif alacaqsınız. Saxlayın. Oturacağınız nəzərdən keçirin, şəxsi əşyalarınızı hava gəmisində qoymayın. Bagajlarını açan zaman ehtiyatlı olun. Əgər köməyə ehtiyacınız varsa, bütün sərnişinlər həyətlərini tərk edəndə yerinizdə əyləşməyi sizdən xahiş edirik. Azərbaycan hava yollarını seçin. Demək yolumuza hələ var deyə dedim neynim, bir xəngəl yeyim, sonra gedim gəzməklərə. Sonra gedək tətilə. Baxın, dostlar nə gözəl yerdir. Ay, göstərəcəm sizə buraların hamısını. Göz haqqınızı halal eləyin mənə. Ola bilər indi uşağı, böyüyü, hamilə kimsə izləyir, amma səyahətimlə bağlı hər şeyi paylaşmaq istəyirəm deyə bunu da bölüşürəm. Demək, ora getməmişdən qabaq bu restorana mütləq girirsiniz, mütləq. Burada yemək yeyirsiniz. Həm xəngəlləri çox dadlıdır. Həm də acarski pirog. Çox dadlıdır. Bilmirəm adına düz dedim ya yox. Məncə adı elədir. Möhtəşəmdir. Demək, bax gəldiniz, yolun qırağından gələndə, bax adını oxuya bilmirəm, bu nə deməkdir, nə hərfdir, başa düşmürəm də bu dildə. Amma buradır. Gələndə mütləq şəkildə buranın təamlarından dadın. Çox bəyənəcəksiniz, inanın. Mən nə qədər Gürcüstanda olmuşam, hələ belə dadlı yemək yeməmişdim. Belə bir məkandır. Axır ki gəldim, çatdım. Çox gözəldir. Belə sizə göstərim, baxın. Bu arxamda gördüyünüz isti hovuzdur. Bura 24 saat işləyir. Düşünebiliyor musunuz? Ay, gedirəm indi otelə, qalın səsinə bax, çıx. Gedirəm indi otelə, oteli sizə göstərəcəm. Ay. Sabahınız xeyir olsun. Belə bir mənzərədə səhər yeməyi yeyəcəm. Sonra gedib hazırlaşıb gedəcəm xizək sürməyə. Gəldik belə bir bizim yarmarkaya oxşayan belə bir yer var. Dağların başında.
Uy, burada çox qəşəng restoranlar var, əyləncə var. Sonra qəlyan yeri var, oyun yerləri var. Burada konsert olur bu arada. Şimdi göstereceğim oralarda. Araba. Orada hardasa konsert. Adi ora. Demək, baxın. Belə dağın başında klubları var. Şimdi oranı göstereceğim. Demək, uşaqlar, gəldim ki, xizək sürməyi öyrənim. Amma instruktorum yaxşı olmadığına görə öyrənə bilmədim. Düşünürəm ki, bayağı bir çətindir və bu 1-2 saat ərzində öyrənilə biləcək bir şey deyil. Amma çox yəni xoşuma gəldi deyə, böyük ehtimal Bakıya qayıdan kimi bir müəllim tapıb bunu öyrənəcəm. Ki, gələn qışa rahat xizək sürüm. Dağlar qoynunda. Baxın, belə bir yerdir. Dağın başında tək başına qalmışam. İndi buranı təkcənəm qalxmalıyam. Görüm qalxa biləcəmdir belə. Belə vəziyyətdəyəm hal-hazırda. Düzdür, biraz sürdüm elə bil. Buradan bura qədər gəlirdim. Amma belə tam belə profesional sürə bilmədim. Mənim otelim oradır. İndi buradan ora gedəcəm. Bu arada burada türklər çoxdur, hədsiz. Və çox maraqlı səmimiyyət var. Hər kəslə. Hər kəs o qədər bir-birindən səmimidir. Çox qəşəngdir. Havada bilirsiniz necədir? Maroz yoxdur, kəsmir, yəni şaxta yoxdur. Adamı kəsmir. Mən məsələn pişirəm yəni hal-hazırda. Baxın, belə bir yerdir. Dağın başında tək başına qalmışam. İndi buranı təkcənəm qalxmalıyam. Görüm qalxa biləcəmdir belə. Belə vəziyyətdəyəm hal-hazırda. Düzdür, biraz sürdüm elə bil. Buradan bura qədər gəlirdim. Amma belə tam belə profesional sürə bilmədim. Mənim otelim oradır. İndi buradan ora gedəcəm. Bu arada burada türklər çoxdur, hədsiz. Və çox maraqlı səmimiyyət var. Hər kəslə. Hər kəs o qədər bir-birindən səmimidir. Çox qəşəngdir. Havada bilirsiniz necədir? Maroz yoxdur, kəsmir, yəni şaxta yoxdur. Adamı kəsmir. Mən məsələn pişirəm yəni hal-hazırda. Dedim oturum bu mənzərəyə baxa-baxa qəşəng çay içim. Türk baxlavasından. Yalnızlık ne kötü bir şey çocuklar. Bu da mənim əlcəklərim. İşte böyle. Travel zəngimiz var. Görək kimdir xəttə. Alo? Bəli, Turgut bəy. Sağ olun, sağ olun. Nə var, nə yox? Yaxşı olasınız. Satdıq ha yenə. Partlatdıq. Və yer yoxdur. Maşallah, maşallah. Təbrik edirəm. Həmişəki kimi də. Bol satışlar, bol satışlar. Endirimi qoyun, partladın. Oldu, görüşmə ümidiyle. Sağ olun. Bu travel yerə qiymətləri saldı, hər yeri satdı.